sahesini iki defeden çok artırmış. Yani rızık ihracına göre biz dünyada üçüncü yerde. Ama badam istihsalı, afsuslar olsun ki, Azerbaycan'da çok aşağıydı ve daxili tələbatı ödəmirdi. Ona göre indi badam çılıklara ciddi məşğul olmaq lazımdır. Meyve sortları, bunlar yerli sortlarlı yoxsa xarici sortlarlı? Həm xarici sortlarımız var, həm yerli sortlarımız var. Və məqsədimiz də odur ki, yerli sortların içərisində məhsuldar və təbiətə uyğun çeşitləri seçib seleksiya yolu ilə onların artırılmasına. Burada çox vacib məsələ odur ki, əlbəttə ki, intensiv bağçılıq daha çox məhsulun həcminə istiqamətləndirilib. Amma bizim xüsusiyyətimiz və üstünlüyümüz o idi ki, və hər zaman belədir, bu gün də belədir ki, bizdə yetişdirilən meyvə tərəvəz təbiidir. Yəni orqanikdir və onun xüsusi dadı var. Yəni burada yerli sortlara daha çox üstünlük verilməlidir. Yəni biz kəmiyə dalınca getsək, bizim o xüsusi belə də dad verən meyvələri itirə bilərik. Ona xüsusilə diqqət yetirir. Çünki bizim istər narımız olsun, almamız olsun, pomidorumuz olsun, xurmamız olsun, o doğrudan da xüsusi dada malikdir. Onu biz itirməyəcəyik.